O uşaqlar deyib 3 gündür biz Karsdayıq. 3 gündür biz əlləri qandallı bağlı Karsdayıq. Biz Karsda açsız oturmuşuq. Biz valideynlər də gəlmişik. Onsuz da yuxumuz yox, içəyimiz yox. Balalarımız da açından ölür. Biz də gəlmişik burada açlıq oturaq. Elnur bəy deyir ki, sabah 8-də sizə icazə verir, görüşdürəcəm. 8-ə qədər biz analar oturacaq Elnur bəy. Sənə yaxşı yol, get sağınağa gir, baseyninə gir, balalarınla otur, yaxca yaxca. Halal xoşunuz olsun, yiyin için. Bizim balalar ölsə də onlar qarışqadı bu millət üçün. Qarışqadı bu dövlət, bu hakimiyyət üçün. Biz sizin üçün də heç nədir, ay oğul, heç nədir. Biz Amerikanın qara zəncilərindən də pis, ay qızım. Biz valideyn kimi, ana kimi, bala kimi Amerikanın qara zəncilərindən də pis gündəyik. Bizim yeğimiz yoxdur, yeğimiz bir qabağına çıxardı, avtomatın qabağına qoyuldu məsələ. Ona da yeğimiz yoxdur, ay qızım. Aşısı da balalara dərman verir, öldür, ay Elnur müəllim. Aş ölürlər onsuz da, əzabdan ölürlər, şəxsiyyətini sındırırsınız orada. O dörd divarın arasında öldürün bir yolluğu. Yaraşır mı heç? Bizim de inanmışlar. Bir de hərəkət olar, bir de şey olar. Bir de evlatımız yoxdur. Mənim evladım var. Sabahlarım gəlir, sabahlarım gəlir. Sabahlarım gəlir, görüşürüz. Günə deyirdim. Saat, iş saatı bitir. İş saatı bitir. Heç o deyil. Sabahlarım gəlir, görüşürüz. Yox, sabah yox. Bana canlı canlı göstereyim. İş saatı bitir. Yaxşı yol. Biz burada yaxşı yaxşı bizim iş saatimiz yok da yok. İş saatsiz burada otururuz. Ay kızım, burada oturup şey gözlüyüm. Az zaman alayım. Ben balam azdı olsun da, ben balam azdı. Benim balam azdı. Benim balam azdı. Ben azdım oturmuşam ay kızım. Ben daha hiç kime inanmıram ay kızım. Ben ne kanununa ne devletine inanmıram ay kızım. Hem o Beyel Nur Bey, ben bunu Allah koysa bir sözüne düz adam bilmiştim ay kızım. Demeli harda sablandı bak buyurun. Öldüren de öldüren buymuş balalarımızı ay kızım. Neden öter özler sesinden geçecek olan şey ay kızım. Anasısan. Sen anasısan. Bel anasısın. Gel gel. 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 Kaynanana. Koy kaynanana maaşını. Bu sen kaynanandır. Təşkilənilən şəxslər deyir ki, bizi karşısa. Sən mən sən suallarda cavab vermə, mənim iştahadım sarı. Sizin gördüyümüzü demir. Mən sən deyirəm ki, sabahlarım gələrsən. Mən sən görüş edəcəm. Soyundurasın, baxarsan. Gör onun bədəndə bir nəfsi zıq olur. Gel ver bizi məhkəməyə, qoy bizi də həbs edəsin. Deyirəm kasta deyirsən. Deyirəm kasta deyirsən. Deyirəm kasta deyirsən. O göydəki Allah şahiddir ki, kasta deyirlər, kamerlarındadırlar. Deyirəm, sabahlarında səninlə telefonla danışacaqlar. Sən özündən müqayyət ol, gəlindən müqayyət ol. Gəl bununla danışırsan, gəl barışırsan bununla. Sən nəsli otaq. Hansı səbəbə görə? Hansı nədir? Oturmuşuq burada. Heç ara getmir. Haqqa görə, ədalətə görə. Zərəl yoxdur. Sabah gələr görüşürsən. İşin oğlan da olsun. Ged işinlə ol. Kefinlə ol. Kefinizlə olun hamınız. Deyənə də deyirəm kondisionerin altında ama burada bizim ilan məliyyətində. Balalarımız ölür. İydən oradan bəri gəlmək. Polis içində təqsirləndirilən 11 nəfərin valideyni hal-hazırda Bakı İstintaq Təcrizxanasının qarşısında səhərə görə oturub etiraz edirlər. Uşaqlarının təhsil alınmasıyla bağlı və onların kasta olduğunu deyirlər və səhərə kim burada gözləyəcəklər. Ay Elnur bəy, xayiş deyilədik, canlı yayın görüşü də vermədik, ay bala. Dürən deyirsən, şərləyirsən, kimi şərlədik? İndi şərlədik, gəlmişik. Dürən söz verdin, görüşdürsən, indi görüşdür bizi. İndi görüşdür bizi. Get, sabah gələr görüşdürərsən, oturmuşuq burada.